Allah seni sağ xoş gəlibsən. Mən kamera arxasındayım. Ya Allahın adı, eşqim vala gül vala. Sən kamera arxasına keç. Ya Allahın adı. Eşqim vala gül vala. Nətərsən? Yaxşısan? İndi keçən dərs keçdiklərimizdir. Ondan qabaqki dərs keçdiklərimizdir. Yəni, onların hamısını birləşdirirsən bir yerdə, ifa edirsən, çəkilişimiz də geçsin. Neçənci dərsimizdir? 24-cü dərsimiz. Ya Allahın adı. Söz səndə də, mən də nədir? Ya Allah. Buyur, buyur, buyur. Ya Allahın adı. Neçənci dərsimizdir? 24. Ay, sağ ol, ay, Allah sağ olasın. Bəli, 24 dərsə, yəni, eşqin bala. Yəni, gördükləriniz, əlavələrimiz, hər şey var. Yəni, baxırsınız, özünüz də qiymət verirsiniz. Yəni, Allah bizə qiymət verən qardaşlarımızdan sağlıq versin. Allah hürmətli olsun, Allah qiymətlərini versin. Yəni, gördüyümüz işlər göz qabağındadır. Eşqin bala da Şəmkir torpağındandır. İndi bundan sonra da Hüseyin bala da Şəmkir torpağındandır. Bizim keçmiş partizanlarımızdandır. Arada bir 5-6 il fərq oldu mu? Bəli. 5-6 il fərq olubdur. Allah qoysa, onun da çəkilişini verir. Bəli. Yenə deyirəm, illəriniz mənim yaşayış yeri Gəncə şəhəri. İş yerimizdən bir olsa Mədəniyyət Sarayının qapısı xalqımın balalarının üzünə açıqdır. Gördüyümüz işlər hamısı göz qabağındadır. Yəni, bizim 60 yaşım var. Hələ də öyrənirəm. Öz böyüklərimizdən öyrənir və tələbələrlə paylaşırıq. Tamam, heç kim bala. Keçirə bilərsən.